Bəs necə İkinci oldu ki, bu bu məqam çıxdı Müşfiq müəllim? Şuşa adının Qarşı. Quta adı ilə əvəz olunması. Sizi kim məcbur elədi buna? Və niyə bu addım Birinci atıldı? turda bütün komandalar hamısı iştirak edirlər. Birinci tura baxır yalnız redaktorlar. Xıveydir ona qədər redaktorları var və Aha. onlar baxırlar. Bəli. İkinci tura baxır Maşikov oğul və Maşikov ata. Yani Maşikov qarşı rəmlaşı atamalar. İkisi de ikinci tura baxırlar. Çünki əsas ikinci turda ikinci turdan sonra müəyyən olur ki, komanda aqibəti. Birinci turdan sonra iclas oldu. İclasda burada redaktorlardan biri Karayikin soy adlı redaktör ümumi iclasda qayıtdı dedi ki, bəs filan filan komandalar keçir, ikinci turda çıxış edirlər. Şuşa komandası çıxış edə bilər yalnız adını dəyişdikdən sonra. Dedi buna məsələdir, dedi ki, bəs mənə bunu deyibdi Ruben. Ruben adı da burada bir nəfər var, o belə deyək də, Masikov Amik şirkətinin prezidentidir. Amikin baş direktoru var, Aleksandr Masikov, yəni Masikovun oğlu. Baş direktördür Aha. və onun müavini de həmin bu Ruben. Ruben ermənidir də, hansı ki bu tələbi qoyub ki Şuşa adı yox, Quta adı olsun. Bəli, Ruben Jaginyan soyadı da elədir. Həmin bu Ruben Jaginyan da indi burada vəzifə sahibidir, indi burada bu insanı Söz sahibidir, başa statusu düşdüm o yüzden. Sözündə keçərlidir, belə deyək, balaca söz sahibi deyil. Dedim ki, yaxşı, bəs olar mı qərarı Aleksandr Vasilyeviç verilsin, böyük gəkçilik tərbiyyətdə qalsın. Biz bunu Ruben deyir aslında bu qərarı, mən istəyirəm ki, Ruben'in sözüyle biz buradan neyse imkan verir. Yani koy bunu tedbirin gelsin dedi. Hansısa bir emektaşı yok. Dediler ki yaxşı, onunla qabağına şübhə üçün, ikinci turda çıxış eləmək üçün, yani onu artık Ruben həll edir. Beş komandadan neçəsi oynayacak ikinci turda Maşikovların karşısına çıkacak. Dedi ki onda yaxşı, gəlin ikinci tur üçün, ikinci tur xatına biz adımızı dəyişək ki Ruben bizi bıraksın. İcazə versin ki biz Maşikovun karşısına çıxart bilək, cümləti o Maşikov qərar versin. Dediler ki, yaxşı, onda gəlin dəyişik, burada çıxış edeyim. Yani bu dəqiqə yendirim, abi, bizim ejiklerden tutmuş, pasportda sənətlər, hamısı Şuşadır. Başa O ikinci tura çıxmanın xatirinə biz onun müvəqqəti olaraq dəyişdik ki, Masikovlar bizi görsünlər ki, biz necə komandaya çıxışımız necədir. Siz Bəli, Quta buyurun. adı ilə artıq ikinci turda iştirak elədiniz və göstərdiniz Bəli, nümayişi. Bəs bəli, yaxşı, bəli. bundan sonra necə olacaq? Yenə də mi bu adla davam eləmək istəyirsiniz? Yəni bunun izahını belə verdiniz, İkinci. anladım. Bəs İkinci. Növbəti proses necə olacaq? Axı belə yekunlaşdırmalısınız bu məsələni. Getdim, yaxınlaşdım, Masikov Mülaşı. Xəbərimiz olsun ki, biz adı dəyişəndə bizə bu şərt qoyulmuşdur və s. Biz ikinci tura keçmək üçün buna xatır dəyişik ki, sizin qarşınıza çıxaq. Amma hansı bir ilə düşünəndə asılı olaraq, biz də burada yalnız bir variant var ki, Şuşa adı ilə çıxış eləməliyik. Və həmən bu sənədlər də ona göstərsin, dedim elə bu sizin öz amikindən də təsdiqlənir, biz qeydiyyata belə alınmışıq. Yəni bu necə olur yani festivalın ortası kimi komanda bir adam geliyata alınır, çempionata köşesi dedi ve sizin redaktora verildi. Dedi ki yok bu bizim için büyük başarılı olacak, bizi başa düşür, biz hürmetle yanaşırız size. Dedim onda bir resmi olarak mümkün edilir. İştiraçtan, çıkıştan, çempionattan ve inşallah dönürük öz vatanımıza. İmkün edelim, durdum, ayağa kabineti terk etmek isteyenler özü bana dedi ki, dedi onda gözde ben bir de diyelim müzakere edeyim. Akşam size yekun neticeni izleyeceğiz. Akşam eğer bize Amik tarafından resmi değilse ki, Şuşa adıyla biz herhangi bir Amik'in resmi ligasında iştirak edirik, biz oraya her cevabı inşallah diyeceğiz. Eğer deseler ki yok, bu adı biz değiştirmeliyiz, herhangi başka bir adla biz inşallah geri dönürüz. Yine derim, bizde kelime orada çıksaydı ki, Şuşada olan komandamız dedi ki, bunlar keşke ona göre inanın bana ikinci sırada bir çıkabilmeyeceğim dedi. Ben Masikov'la ben üzbez oturup danışabilmeyeceğim dedim. Ben onu katil edelim ki, koy onunla üzbez danışın, koy özü, üzbez bana desin. O da bana, bir siz düz başa düşün, o benim için biraz yorulmakta hoş olmaz yana. Anasılsa Ruben'in sözüyle ben burada geri kaydım. Yine derim, oynasak da oynamasak da tabii yoktu. Biri var bunu Masikov diyor, biri var bunu Ruben diyor. Bu her şeylerdir. Yani insan onu kabul etmez söylemek var. Aynen. Şimdi biz akşamı gözleyelim. Hansı bir cevap olsa inşallah ben size diyeceğim. Her Tamam. hansı bir cevap olsa fark etmez. Hayırlısı ya negatif. Şimdi mesela olsa şu adıyla kalan hansı ligada önemli yakın oynayıp özümüzü gösterecek. Teşekkür ederim. Etraflı ve teferruatıyla cevaplandırdığınıza göre müşkünlerim ve biz sizden o cevabı gözleyeceğiz. Çok sağ olun, minnettarım. Uğurlar bütün size de, izleyicilere de. Azerbaycanımız var olsun. Sağ olun.